Göygöl rayonu ərazisində polisi maşınla vurub qaçan şəxs saxlanılıb. Qafqaz İnfo xəbər verir ki, bu şəxs Hüseynov Rauf Bəkir oğludur. Belə ki, yol polisi sürücü Hüseynov Rauf'a saxla əmri verib. Lakin sürücü əmrə tabi olmayaraq, idarə etdiyi avtomobili ilə polis əməkdaşını vuraraq hadisə yerindən qaçıb. İnsidentdən dərhal sonra əməliyyat axtarış tədbirlərinə başlanılıb və sürücünün şəxsiyyəti müvafiq göstəricilərlə müəyyən edilib. Daha sonra Rauf Hüseynov polis əməkdaşları tərəfindən tutulub. İlkin dindirmədə o, etdiyi səhvini boynuna alıb. Ona qarşı cinayət məcəlləsinin uyğun maddələri ilə cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə sürücü barəsində həbs qəti imkan tədbiri seçilib.